Artıq qanunsuz erməni silahlı birləşmələrinin mövqelərdən çıxarılma prosesi başlamışdır. Bunu prezident İlham Əliyev xalqa müraciətində bildirib. Dövlətimizin başçısı deyib ki, o cümlədən onlar bizim şərtimizi qəbul edərək silahların da təhfil verilməsinə başlamışlar. Mən bunu demişəm, bir daha demək istəyirəm. Qarabağdakı erməni əhali bizim vətəndaşlarımızdır. Xalqa müraciətində Ali Başkomandan qeyd edib ki, erməni millətçiləri, müharibə cinayətkarları Ermənistanın və Qarabağın dırnaq qarası rəhbərləri o insanları girov götürmüşdü. Onların beyinlərini zəhərləmişdi. Azərbaycan haqqında, Azərbaycan xalqı haqqında olmazın yalanlarını uydurub onların beyinlərinə doldurmuşdu. Onların beyinlərini zəhərləmişdi. Mən əminəm ki, Qarabağda yaşayan erməni əhali tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünki bizim niyyətimiz sülh, qarşılıqlı anlaşma, qarşılıqlı hörmət əsasında birgə həyat qurmaqdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur davətimiz də yoxdur deyə prezident İlham Əliyev diqqətə çatdırıb.